İndi isə sözü Azərbaycan Respublikasının Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri cənab Rəşad Nəbiyevə veririk. Hörmətli xanımlar və cənablar, mən də ilk öncə təşkilatçılara məni bugünkü tədbirə dəvət etdikləri üçün təşəkkürümü bildirirəm və bəri başdan hesab edirəm ki, biz onları təbrik edə bilərik. Çünki iki müxtəlif çıxışda biz tamamilə fərqli-fərqli yanaşmaların şahidi olduq və mən bir sahəvi nazirliyin rəhbəri olaraq özümün gələcək fəaliyyətimdə məni düşündürəcək və bizim fəaliyyətimizdə hətta bəzin müəyyən korrektələr edəcək iki fərqli-fərqli fikirləri dinlədik və mən təşkilatçıları məhz bu baxımdan təbrik edirəm. Bugün burada müzakirə olunan mövzu hesab edirəm ki, ilk öncə bizim hər birimizi bir valideyn olaraq düşündürür, sonra bizim hər birimizi bir vətəndaş olaraq düşündürür və nəhayət bizim hər birimizi müxtəlif sahələrdə çalışan insanlar olaraq düşündürür. Amma mən əminəm ki, bu günləri təşkilatçıların məndən gözlədiyi bir nazir olaraq sahəvi nazirliyin bu məsələyə yanaşması və ikinci sual isə işə götürənin bu məsələyə yanaşması nədən ibarətdir sualına cavab olaraqdır. Bildiyiniz kimi, Cənab Prezident tərəfindən 2030-cu ilədək ölkəmiz üçün müəyyən edilmiş prioritetlər sırasında ən mühüm prioritetlərdən biri də yaradıcı və innovativ cəmiyyət qurmaq təşəbbüsü və tapşırığıdır. Bu baxımdan yeni dövrün tələblərinə uyğun olan vətəndaşın, uyğun olan mühəndisin, uyğun olan işçinin olan tələblər nədən ibarət olmalıdır sualına biz davamlı və gündəlik həyatımızda cavab verməyə çalışmalıyıq. Bir neçə ay ərzində təbii ki, bu nazirliyə gəldikdən sonra məni düşündürən və həmkarlarımla birlikdə düşündürən bu günləri bazarda ümumiyyətlə Tahir müəllimin qaldırdığı suallarla bağlı insan potensialı var mı? Bu insan potensialı hansı səviyyədədir və işə götürənlərin yalnız IT sahəsində çalışanların deyil, bugün banklar, müxtəlif maliyyə institutları, müxtəlif sosial sahədə çalışan bütün işə götürənlər işçilərdə nələrə axtarırlar. Və gəldiyimiz qənaət ondan ibarətdir ki, işçilərdə ilk növbədə axtarılan bilik və bacarıq rəqəmsal bacarıqlardır. Və biz bununla bağlı böyük bir sorğu keçirdik. Burada təbii ki, mən detallarına varmadan bu data analyst, data scientist kimi vəzifələrin və olan tələblər çoxdur. Əgər LinkedIn-də biz müəyyən axtarış eləmiş olsaq, görərək ki, bu günləri orada yüzlərlə işə axtaranlar, işçilər axtarırlar. Əslində, hesab edirəm ki, bu sualla yanaşı biz eyni zamanda çalışıb bu sualın cavabını verməliyik və nazirlik olaraq artıq nə hansı addımları atmışıq sualına da cavab verə bilərəm. Biz hesab edirik ki, bizim kifayət qədər yaxşı universitetlərimiz var. Mən burada universitet rektorlarını görürəm. Onlar əllərindən gələni edirlər ki, bu günləri bizim təhsilimiz burada söylənilən o tələblərə uyğun olsun. Amma biz eyni zamanda onu da başa düşürük ki, universitetlər özləri özlüyündə bu tələblərə cavab verə bilməyəcəklər müəyyən bir dönəmdə. Çünki tələblər artır. Əgər biz dünyaya baxmış olsaq, bu günləri Silikon Vadisində bir neçə 10 min bu açıq vəzifə var, həmən o dediyim data scientist və s. Və bu günləri o insanların mobilliyi kifayət qədər artmışdır. Əgər biz bu günləri yalnız Azərbaycanda nə qədər insan lazımdır prizmasından baxmış olsaq, təbii ki, Tahir müəllimin söylədiyi o səhvlərdən ən böyüyünü etmiş olaraq, çünki bu insanlar kifayət qədər mobildirlər və bu gənclik, xüsusilə də millennials dediyimiz gənclik kifayət qədər mobildir. Ora gedəcəklər, ora getmədikdə də burada oturub artıq bugünkü texnologiyanın imkanlarından istifadə edib onlar bunları edəcəklər. Və bu baxımdan hesab edirəm ki, bizim nazirlik olaraq yenə söyləmək istəyirəm ki, hazırladığımız o shortcutlar deyirlər, yəni qısa yolla hədəfə çatmaq vasitəsidir. Biz o bootcamplər vasitəsilə növbəti il ərzində təxminən 600-700 müxtəlif sahələrdə çalışmış, müxtəlif sahələrdə tədris almış insanları hazırlayacaq. Mən bunu öz praktikamda Azərkosmosda kifayət qədər yaxşı şahidi oldum ki, çox yaxşı insanı, biologiya fakültəsini bitirmiş, kimya fakültəsini bitirmiş insanı, hətta aerokosmik sahədə təhsil almış insandan da, əgər onun potensialı varsa, əgər onun yaxşı orta bilik, məktəb səviyyəsində potensialı varsa, kifayət qədər qısa bir müddətdə onu götürüb yaxşı bir mütəxəssisə çevirmək olur. Burada bir
her şeye çıxaraq deyim ki, bizdə kimya fakültəsində bir xanım var idi, bir sürücümüzün qızıydı və sürücü yaxınlaşıb bizə dedi ki, biz mənim qızım var, istəyirəm ki, sadəcə ona baxasınız. Həmən xanım bizim hamısı məlum olan Bazar Store şəbəkəsində, belə deyək, o kassir deyirik də, orada çalışırdı. Biz onu götürüb 6 ay ərzində həmən o treyningləri ona verməklə, onun riyazi biliklərinin üzərində onu verməklə, bu günləri Azarkosmosda o ən aparıcı mütəxəssislərdən biridir. Yəni, mən diqqəti bu məsələyə cəlb etmək istəyirəm ki, həmən o bootcamplər vasitəsilə bizə lazım olan kütləvi, o kritik massanı, kritik kütləni biz çap edə bilərik və bu sahədə də biz fəaliyyətimizi davam etdiririk. Amma burada çox sürətlə dəyişən bir dünyadayıq, rəqəmsallaşan bir dünyadayıq. Hesab edirəm ki, bütün bu o hard biliklər deyirik də, həmən o riyazi biliklər, fiziki biliklər, kimyəvi biliklər və s. Bunlara yanaşı bizim üçün ən önəmli olan yeniliklərə uyğunlaşan bir nəsli yetişdirməkdir. Əgər onlar bu günləri, biz görürük burada o qara Lebiz deyirik də, nə qədər tez-tez ola bilir. Bu, COVID-in özü də böyük bir həmən o qara quşlardan biridir və belələrin nələrin olacağını biz hələ bilmirik. Bir dənə də harşıya çıxaraq nəyi diqqətə çatdırmaq istəyirdim. Təxminən 7-8 il bundan qabaq HBR-da çox yaxşı bir məqalə var idi və məqalənin məqzi bundan ibarət. Tahir müəllim artıq burada bizim hansı sənayi inqilablarından keçdiyimizi söylədi. Mən isə harşıya çıxaraq bizim işçilərə olan tələblərimizin hansı mərhələlərdən keçdiyini söyləmək istəyirəm. Biz qədim zamanlarda piramidalar tikərkən, böyük kanallar tikərkən ilk öncə işçilərin fiziki gücünə, fiziki qüvvəsinə fikir verirdik. Və bu şuuraltı olaraq bu günlərdə bizdə qalıb. Amerikanın 500 Fortune şirkət deyirlər, onların rəhbərlərin orta hədd boyu Amerikanlının boyundan təxminən 5-10 cm hündürdür. Yəni bu şuuraltı olaraq bizdə qalıb. Çünki o zaman bizə yalnız fiziki güc lazım idi. Üstündən min illiklər keçdi. Burada artıq sənayi inqilablarının biz, belə deyək, inqilabların ümumiyyətlə dövrünü görürük və sürəti nə qədər dəyişdiyini görürük. Min illiklər keçdi, sənayi inqilabları və s. Biz başladıq işçilərdə IQ-yə fikir verməyə. Yəni, insanın nə qədər həmən əl bilikləri ilə yanaşı, nə qədər düşüncə tərzi var. Bu da təxminən gəldi 50-ci illərin ortalarına qədər, 50-ci illər və s. və s. Və biz işə götürənlər 3-cü mərhələdə gördülər ki, məhsullar var, yaxşı məhsullar istehsal edirik. Əslində, insan şuurunun, insan bacarının ən çətini nə isə satmaqdır. Biz özümüzü də işçi olaraq satmağa çalışırıq, biz məhsulumuzu da satmağa çalışırıq, ən yaxşı məhsul istehsal edib, sonda onu sata bilməyə bilərik. İşçiyə götürənlər başladılar emosional intelligence deyilər, emotional intelligence, ona fikir verməyə. Yəni, siz nə qədər işçilərlə, nə qədər təmas qura bilirsiniz, nə qədər öz çərçivənizdə, nə qədər ondan qıraqda təmas qura bilirsiniz və bu da təxminən davam elədi 2000-ci illərin əvvəlinə qədər. Tam doğru dedi Tahir müəllim, 2010-cu ilin əvvəlinə qədər, nə zaman ki, artıq digital transformasiya, rəqəmsal transformasiya gündəmə gəldi və işə götürənlər başa düşdü ki, yaxşı, fiziki sağlamlıq var, IQ var, emosional intelligens var, amma dünya sürətlə dəyişir. Bunlar heç biri kifayət eləmir. Nə vacibdir, bayaqları söylədiyim, yeniliklərə açıqlıq. Onlar ona curiosity deyirlər, yəni yeni bilikləri öyrənmək. Burada universitet rektorları yəqin ki, mənimlə razılaşarlar. Biz artıq universitetdən çıxdıqda bizim universitetdə aldığımız biliklər köhnəlmiş olur. Və biz universitetin bu günləri bizə verəcəyi ən böyük bilik, bacarı, qabiliyyət yəqin ki, öyrənməyi öyrənmək olacaq və biz nə qədər yeni situasiyalara adapta olub bu situasiyalardan daha tez öyrənə bilirik. Çünki bundan sonraki dövrdə, rəqəmsal transformasiya dövründə bir gənc öz iş yerini və öz bilik və bacarığına olan tələbatı bir neçə dəfə dəyişmiş olacaq. Və burada mən bir şahşəyə də çıxaraq onu söyləmək istəyirəm ki, Einstein-dən də əgər biz baxmış olsaq, onun da sənin nə bilməyin deyil, sənin nə qədər düzgün xəyal edə bilmən bacarığı vacibdir. Və burada bəlli bir COVID dövrü bizə nələri öyrətdi. COVID dövrü təbii ki, bizə internetə olan tələbi dəyişdi. Əgər biz dünənləri internetdə yalnız nəyisə axtarırdıqsa, musiqiyə qulaq asırdıqsa, nələri isə dinləyirdiksə, bu günləri biz internet vasitəsilə, yəni sosial bu infrastruktur vasitəsilə biz başladıq tədrisi almağa, biliyi almağa və s. və s. Amma bu zamanda biz bəlli bir həqiqətləri də öyrəndik ki,
təbii ki, nazirlik olarak bizim üzerimizə düşen vəzifə ondan ibarət ki, biz başa düşürük ki, bu günləri dünyada 3,6 milyard insanın internetə çıxışı olmadığı kimi, Azərbaycan da bundan hali deyil. Bugün Azərbaycanda da kifayət qədər insanın internetə çıxışı yoxdur və qarşımızda duran məqsəd 2024-cü ilədək Azərbaycanda fiberin evə kimi çatdırılması məsələsi var və bu baxımdan Cənab Prezidentin tapşırıqları var. Rəqəmsal transformasiya üçün lazım olan o ana təməllərdən infrastrukturun qurulması dır ki, onun üzərində biz artıq çalışırıq. 2024-cü il olaraq tam məsuliyyətimlə deyirəm ki, biz bütün Azərbaycanda, ən ucqar kəndində də belə həmən o inklüzivliyi təmin etmək üçün biz interneti çatdırmış olacağıq. Bu çətinliklərlə yanaşı, təbii ki, internetin çatılışmaması və s. və s. Hesab edirəm ki, ən vacib məsələ bizim bu COVID dönəmində öyrəndiyimiz, həmən o dediyim yeniliklərə və biliklərə tez nə qədər alışa bilməyimiz üçün COVID dövrü bizə eyni zamanda bir həqiqəti də çatdırdı ki, nə qədər internet texnologiyaları güclü olsa da, nə qədər biz internetdən bilik və bacarıq əldə etmiş olsaq da, eyni zamanda bunun bizim həyatımızda, bizim insanlarımızın, bizim vətəndaşlarımızın həyatında mənfi təsirləri də var. Mənfi təsiri də burada rezonans doğuran ən real faktordan ibarətdir ki, biz hər birimiz burada virtual məkandan danışa bilərik, amma biz hamımız real insanlar. Biz fiziki həyatda mövcuduq. Biz bayaq dediyim o məhsulu satmaq məcburiyyətindəyik. Biz sosial münasibətlərimizi bir-birimizlə qurmaq məcburiyyətindəyik və burada gündəmə gələn həmən formulanın ən əsas, ən başlıca hissəsindən biri mən hesab edirəm ki, bizim komandada öyrənmək bacarığımızı. Bu günləri bizim universitetlərimizin, bu günləri bizim təhsil ocaqlarımızın qarşısında duran ən vacib məsələlərdən də biri və sadə bir həqiqəti başa düşməkdir ki, informasiya texnologiyaları heç bir halda bu günləri bizim fiziksal məkanda öyrəndiyimizin əvəzedicisi ola bilməz. Bu yalnız və yalnız tamamlayıcı olacaq. Bu həqiqəti hesab edirəm ki, bizlər, işə götürənlər və təhsil ocaqlarında çalışan insanlar başa düşdükdə biz bu sinerjini birlikdə bir ortama gətirib bu günləri və nəinki bu günləri bundan bir neçə yüz sonra da, bir neçə onilliklər sonra da bazarın tələb etdiyi insanları belə deyək, çap edib onları böyüyüb ərsiyə gətirə bilərik. Bir daha təşkilatçılara bu imkanı yaratdıqları üçün təşəkkür edirəm. Sağ olun.